16 noyabr BMT-nin humanitar sahə üzrə ixtisaslaşmış təşkilatı olan UNESCO-nun təsis edildiyi gündür. Qurumun yaranması haqqında nizamnamə 1945-ci il noyabrın 16-da Londonda imzalanıb. Bir il sonra 4 noyabr 1946-cı ildə isə 20 üzv dövlətdən ibarət təşkilat rəsmi fəaliyyətə başlayıb. Prezident Heydər Əliyevin 21 fevral 1994-cü il tarixli sərəncamı ilə UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyası yaradılıb. 15 sentyabr 2005-ci il tarixdə Prezident İlham Əliyev Milli Komissiyayla bağlı əlavə tədbirlər haqqında da sərəncam imzalayıb. Bugün Azərbaycan UNESCO münasibətlərinin inkişafında və möhkəmləndirilməsində Heydər Əliyev Fondunun məxsusi xidmətləri var. UNESCO 1946-cı ildə 20 üzv dövlətlə rəsmi fəaliyyətə başlayıb. Qurumun fəaliyyəti ali məqsədə, təhsil, elm, mədəniyyət və kommunikasiya vasitəsilə insanların şüurunda sülhü müdafiə etmə ideyasını möhkəmləndirməyə yönəldilib. Hazırda 193 dövlət, o cümlədən Azərbaycan UNESCO-nun üzvüdür. İndiyədək təşkilatla elm, təhsil, mədəniyyət sahəsində əməkdaşlığın inkişafı üçün mühüm sənədlər imzalanıb, tədbirlər həyata keçirilib. Azərbaycan-UNESCO münasibətlərinin inkişafı və möhkəmlənməsində Heydər Əliyev Fondunun, Fondun Prezidenti Mehriban xanım Əliyevanın məxsusi xidmətləri var. Təsadüfi deyil ki, 2004-cü ilin sentyabrında Mehriban xanım Əliyeva ənənəvi musiqinin, ədəbiyyat və poeziyanın inkişafına verdiyi töhfələrə, musiqi təhsili və dünya mədəniyyətlərinin mübadiləsi sahəsindəki xidmətlərinə və UNESCO-nun ideyalarına sadiqliyinə görə bu təşkilatın xoşməramlı səfiri adına layiq görülüb. Mehriban Əliyevanın ciddi səyləri nəticəsində Azərbaycan muğamı UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi irsinin şah əsəri elan edilib. Qobustan Dövlət Tarixi Bədii Qoruğu Ümumdünya İrs siyasına salınıb. İçəri şəhər qoruğu UNESCO-nun təhlükədə olan Ümumdünya İrs siyasından çıxarılıb. Aşıq sənəti və Novruz bayramı da UNESCO-nun qeyri-maddi mədəni irs siyasında özünə yer alıb. Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Azərbaycanın ənənəvi klassik musiqisini dünya miqyasında tanıtmaq məqsədi ilə Bakıda Beynəlxalq Muğam Mərkəzi tikilərək istifadəyə verilib. Azərbaycanda Beynəlxalq Muğam Festivalları keçirilib. 2009-cu ildə 1-ci Beynəlxalq Muğam Festivalının keçirilməsi münasibəti ilə UNESCO-nın o zamanki baş direktoru Kayşuru Matsura ölkəmizə səfər edib. Səfəri çərçivəsində Bakıda Müasir İncəsənət Müzeyinin açılış mərasiminə və Novruz bayramı şənliklərinə də qatılıb. Azərbaycanın görkəmli şəxsiyyətlərinin və əlamətdar hadisələrin yubileylərinin UNESCO çərçivəsində qeyd edilməsi də bu qurumla əlaqələrin yüksək səviyyəsinin bariz göstəricisi sayıla bilər. Füzulinin 500 illik, Kitab-ı Dədə Qorqud Dastanının 1300 illik, dünya şöhrətli alim akademik Yusif Məmmədəliyevin Leyli və Məcnun operasının ilk tamaşasının, görkəmli yazıçı alim Mircəlal Paşayevin 100 illik yubileyləri, ha belə bu sıradan olan digər tədbirlər UNESCO çərçivəsində böyük təntənə ilə qeyd edilib. Azərbaycanın gənc istedadları Dövlət Gənclər Simfonik Orkestri və Uşaq Xoru Azərbaycanın xoşməramlı mələkləri də dəfələrlə UNESCO-nun iqamətgahında çıxış ediblər. Heydər Əliyev Fondunun dəstəyi ilə gerçəkləşən bütün bu tədbirlər Azərbaycan mədəniyyətinin zənginliyini, möhtəşəmliyini nümayiş etdirməklə yanaşı, ölkəmiz haqqında həqiqətlərin yayılması baxımından da böyük önəm daşıyır. UNESCO ilə Azərbaycan arasında elm, təhsil, mədəniyyət sahəsində əməkdaşlığın genişləndirilməsi üçün Bakıda bir sıra beynəlxalq tədbirlər keçirilib. 2010-cu ilin iyulunda isə UNESCO-nun baş direktoru Irina Bokova Azərbaycana səfər edib. Qəbələdə 2-ci Beynəlxalq Musiqi Festivalında iştirak edib, bəşəriyyətin maddi və qeyri-maddi mədəni irsinin populyarlaşdırılması işinə sədaqətinə, mədəniyyətlərarası dialoqun inkişafı naminə göstərdiyi səylərə, mədəni müxtəlifliyin möhkəmləndirilməsinə samballı töhfələrinə görə Heydər Əliyev Fondunun prezidenti UNESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevaya Qızıl Mozart medalı təqdim edib. Azərbaycan-UNESCO əlaqələri ildən ilə daha da genişlənir. 2011-ci ilin oktyabrında UNESCO-nın Parisdəki mənzil qərargahında təşkilatın 36-cı sessiyası keçirildi. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva sessiyada iştirak etdi. Sessiya çərçivəsində UNESCO-nın dünya mədəniyyəti və dayanıqlı inkişafda rolu nədən ibarətdir mövzusunda liderlər forumunda çıxış etdi. 36-cı sessiyada Azərbaycan UNESCO Baş Konfransının vitse-prezidenti seçildi. Bu, müstəqilliyinin bərpasının 20-ci il dönümünü qeyd edən Azərbaycanda bütün sahələrdə gedən inkişafın və UNESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın yüksək fəaliyyəti sayəsində ölkəmizlə qurum arasında yaranan əlaqələrin bariz göstəricisidir.